Hər vaxtınız xeyir olsun. Azərbaycan televiziyasının efirində yenə də çıxışa doğru yola çıxdıq. Bəzi məsələlərə işıq salaq, problemli məsələlərin çözülməsində yardımcı olan ekspertlərimizi eşidək. Onlar da bizimlə bərabər hər bir məsələyə münasibət bildirməyə hazırdır. Bugün biz ayaqüstü qidalanmadan, sağlam qidalanmadan söhbət açacağıq. Bu iki təzad nə dərəcədə bir-birinə uyğundur? Biz ayaqüstü qidalanırıqsa, bu sağlamlığımıza nə dərəcədə ziyan vurur? Məcburuq ayaqüstü qidalanmağa, çünki yaşadığımız cəmiyyətdə və həyat tərzimizdən asılı olaraq istər-istəməz bizim cəmiyyətdə ümumiyyətlə yaşadığımız, təhsil aldığımız yerlərdə müəyyən məkanlar var ki, xüsusilə cəzbedici məkanlar. Bax, orada ayaqüstü qidalanmaq mütləq vacibdir, biz bundan istifadə edirik, ancaq nə dərəcədə sağlamlığımıza xələl gətiririk, bax, bundan söhbət açacaq. İnformasiya dəstəkçimiz Baku Post İnformasiya Agentliyidir. Hətta boyunca bizimlə bərabərdir. Onlara təşəkkür edirik. Mən elə vaxt itirmədən istəyirəm ekspertlərimizi də dəvət edim. Söhbətimizə başlayaq, sonra auditoriyanın fikri də mənim üçün çox maraqlı olacaq. Beləliklə, Azərbaycan Tibb Universitetinin docenti Şəhla Balayeva. Ayaqüstü yeməklərin törətdiyi fəsadlar barədə. Xoş gəlmişsiniz Şəhla xanım. Xoş gördük sizi, buyurun əyləşin. Təşəkkür edirəm bizimləsiz. Qıda mühəndisi Ağa Salamov. Xüsusilə qıdalanarkən, xoş gəlmişsiniz. Ağa müəllim, xoş gəldik. Buyurun əyləşin. Növbəti qonağımız Aydan Abdulbağıyeva, hüquq psixoloqudur. Happyline Məhdud Məsuliyyətli Cəmiyyətin rəhbəri, Bakı Dövlət Universitetinin doktorantıdır. Xoş gəlmişsiniz. Və Azərbaycan Dövlət İqtisad Universitetinin docenti Elsevər Fərzəliyev. Bu mövzunun müzakirəsində, xoş gəlmişsiniz Elsevər müəllim, xoş gördük sizi, buyurun əyləşin. Qıdalanmaq, sağlam qıdalanmaq hər bir ailədə valideynlərin xüsusi diqqət mərkəzində olan məsələdir. Elşəhli xanım, və hər bir ana çalışır ki, övladını evdən yola salanda, istər məktəb olsun, istər təhsil müəssisəsi olsun, ümumiyyətlə özü də öz sağlamlığı barəsində düşünürsə, ayaqüstü qıdalanmaq üçün xüsusi bir vasitələrdən istifadə edir. Buterbrodlardır, bunların düzəldilib sağlam formada, sağlam paketlənməsi və onun sonra istifadəsi üçün hər bir şərait var. Biz bunu evdə eləyə bilirik. Ancaq bəzi insanlar artıq həyatının bir vərdişinə çevrilib ki, istər-istəmər dinamik bir cəmiyyətdə təhsil aldığı yerdə, işlədiyi yerdə ayaqüstü yeməklərdən istifadə edir. Bu çevrilir vərdişə, sonra isə hansı xəstəliklərə biz düçar ola bilərik? Bax, bu barədə söhbət açmaq istəyirik. Çox gözəl mövzuyə toxunmuşsunuz. Ümumiyyətlə, siz gözəl dediniz, vərdişə çevrilir. Bu bir bəhanədir, vaxt olmaması məsələsi. Yəni, insan öz sağlamlığı haqqında düşünürsə, yəni şəxsi gigiyenası haqqında düşünür, məsələn, dişləri haqqında düşünür, dişlərini yumamağa vaxt olurmu? Yəni, bunu artıq vərdiş halına salır, dişlərini yuyur, şəxsi gigiyenasına riayət edir və s. Həmçinin əgər sağlamlığını düşünürsə, düzgün qidalanmanı da özündə vərdiş halına keçirməlidir və düzgün qidalanma üçün istənilən halda vaxt tapmaq imkanı vardır insanın. Düzgün qidalanma, Şəhla xanım, nə nəzərdə tutulur? Düzgün qidalanma dedikdə... Vaxtın, saatın zamanı, yoxsa ümumiyyətli yeməklərin tərkibi? Ümumiyyətlə, səmərəli qidalanma dedikdə bunun bir neçə şərtləri vardır. Bunlardan birinci şərt qida maddələri, orqanizmə yemək ilə daxil olan qida maddələri orqanizmin zülallara, yağlara, karbohidratlara, vitaminlərə, mineral maddələrə, suya olan tam tələbatını ödəməlidir. Keyfiyyətli olmalıdır. Daha sonra enerji sərfini tam ödəməlidir. Qidalanma düzgün porsiyalarda gün ərzində bir neçə dəfə qəbul edilməlidir. Keyfi hazırlanmasına xüsusi tələblər qoyulur. Yəni, hazırlanman zaman bilirsiniz ki, ərzaq məhsullarında olan vitaminlər, bəzən vitaminlər, mineral maddələr, bəzən düzgün emal edilmədikdə, termiki emal edilmədikdə itirilirlər. Ona görə onların düzgün emal edilməsi, yəni düzgün hazırlanması qidalanmanın şərtdir. Hər hətta eyni vaxtda, gün ərzində eyni vaxtda qidalanmaq özü də orqanizmin sağlam, yəni səmərəli qidalanmanın şərtdir. Çünki hələ hamımız uşaq yaşlarından bilirik ki, Pavlovun şərti reflekslər qanunu vardır və burada əgər insan
hər zaman eyni vaxtda qidalanırsa, bu zaman onda qidalanma vaxtı çatdıqda onda həzm şirələri artıq ifraz olunur. Aha. Və qəbul olunan qida az sərfiyyat hesabına tamamilə orqanizm tərəfindən həzm edilə bilir. Və bu da qida maddələrinin orqanizm üçün daha faydalı şəkildə həzm olmasına kömək edir. Həmçinin qidanın düzgün təqdim edilməsi, yəni süfrəyə düzgün təqdim edilməsi, bunun özünün də iştahın, yəni iştah dedikdə biz həzm prosesinin düzgün getməsindən söhbət gedir. Yəni iştahın olması üçün, yəni düzgün təqdim edilməsinin böyük əhəmiyyəti vardır. Onun bəzədilməsi, qida maddələrində yemək növlərinin xüsusi müxtəlifliyi, yemək maddələrinin bəzədilməsi, hətta hansı qablarda verilməsi, nə cür süfrəyə verilməsi özü səmərəli qidalanmanın şərtlərindən biridir. Şəhla xanım, siz bax danışırsınız, mənim gözümün önünə gəlir, bizim paytaxtda, xüsusilə də ən gözəl güşələrdə, elə o gözəl bəzədilmiş şəkildə bizə təklif olunan, təqdim olunan yeməklər. Əsəbər mən, biz eyni vaxtda, eyni saatda gənc olaraq dərsdən çıxırıq, elə Şəhla xanımın dediyi kimi həmin o qidaya ehtiyacımızı ödəyirik. Ancaq biz nə yeyirik və o bəzədilmiş qidaların tərkibi hansı formada bizə ziyan yetirə bilər? Bax, budur əsas məsələ. Təbii ki, Şəhla xanımın sözünə qüvvət olaraq belə bir məsələni mərkəzə gətirmək istəyərdim ki, biz nə ilə qidalanırıqsa, orqanizmimiz ondan ibarətdir. Nə yeyiriksə, oyuq. Bir də qeyd etmək istəyirəm ki, insanın günlük qida rasionu deyilən bir anlayış var. İnsan orqanizminə yaşından və işindən asılı olaraq gün ərzində hansı komponentin, hansı ingredientin nə qədər qəbul olunmasının normativi var. Əgər bizim qidalarımız bu normativlərə uyğun olaraq tərtib olunarsa, onda orqanizmdə hər şey normal olaraq inkişaf edir. O qaldı ki, sizin dediyiniz o bəzəkli, bərli, bəzəkli qidaları qidalanırıq. Onların biraz mürəkkəb tərəfi var. Birincisi odur ki, o yaradılan o bərbəzək nədən ibarətdir? Onlar süni surətdə alınmış məhsullardır. Yoxsa mənşəyi təbii mənşəyə dirənir, təbii mənşəyə dayanır. Və bu məsələləri araşdırmaq lazımdır, bu məsələlərə fikir yetirmək lazımdır və qidalanarkən də bu məsələlərə diqqət yetirmək lazımdır. Əgər hər birimiz o bərli bəzəkli qidanı orqanizmimizə qəbul etsək, onun bizim orqanizmimizdə hansı fəsadlar verə biləcəyini biraz çətindir düşünmək. Təbii ki, mümkündür, araşdırmaq mümkündür, amma biz onu yalnız və yalnız o hal baş verəndən sonra hiss eləyəcək. Biz hər hansı bir xəstəliyə düşər olandan sonra görəcəyik ki, biz artıq qidalanmağımızda nə isə səhv eləmişik. Buna görə də qidalanmamışdan qabaq öncədən bunu planlaşdırmaq lazım. Sözsüz ki, sir deyil, ayaqüstü fast foodlar, xüsusilə də şəhərin müxtəlif yerlərində bu qidalarla qidalanan insanların daha çox ürək xəstəlikləri, ürək damar xəstəlikləri, piylənmə formasında xəstəliklərə düçar olması sir deyil. Artıq təkcə bu bizim cəmiyyət deyil, bütün dünyanın bir bəlasına çevrilib, probleminə çevrilib. Ancaq mən bir məsələyə də toxunmaq istəyirəm. Ağa müəllim, bax, bizim müxtəlif çarxlı sosial xarakterli və özünün menecment, deyək ki, tərəflərini işıqlandıran reklamlarımız var. Məsələn, müxtəlif kalbasa məmulatlarıdır, müxtəlif şirniyyatlardır, onların xüsusi bir bəzədilmiş şəkildə təklif olunması. Məsələn, xanımlarımıza belə bir reklam təklif olunur. Ət və ət məhsulları, kalbasalar, xüsusilə yağda qızardılaraq, üstünə də bir yumurtanı vurandan sonra, bu nə dərəcədə sağlam qıda ola bilər? Mən başa düşürəm ki, bu bir reklamdır, o ət məhsulunu reklam eləməyə marketing qaydalarına uyğundur. Ancaq bu axı sağlam qıdanı təbliğ eləmir. Kalbasanı yağda qızardanda mənə ilə gəlir ki, o heç də sağlam qıda hesab olunmur. Buna necə? Təbii ki, biz menecment tərəfindən baxanda, bu menecmentlikdə bir, yəni otel restoran bizneslərinin və yaxud bu cür qida məhsullarının reklamı üçün internet reklamı və efir reklamları var orada. Onlar təbii ki, o yola addım atmaqları təbiidir. Ancaq biz baxmalı ki, reklam olunan məhsul, qida məhsulu, nədir, hansı qida məhsuludur? Məsələn, kalbasalar, məsələn, sosiskalar reklam olunursa, biz onun tərkibində, yəni vitrin ömrünü uzadan qatqı maddələrində fikirləşməliyik. Ora vurulan, indi mən
dəqiq deyə bilmərəm, onu laboratoriya şəraitində analiz edib tapmaq olar, orada var yoxsa yox. Məsələn, Y qatqı maddələrindən Y621 Çin duzu altında tanınan bir monosodium glutamat, yəni elmi ad olaraq bir qatqı maddəsi var ki, bu kalbasalara dad vermək, rəngini dəyişmək və vitrin ömrünü uzatmaq üçün vurulan bir qida qatqı maddəsidir və bu Yaponiyada Yapon duzu kimi, Çin duzu kimi tapılıb təbii ki və orada ona ad veriblər umami. Bildiyimiz kimi 4 dad var, şirin, turş, duzlu və ilaxır və bu 5-ci dad olaraq keçir. Nəyə görə? Çünki biz o kalbasalı vitrinə olan kalbasalara baxanda artıq bizdə iştah oyanır. Ki biz bunu alıb yemək həvəsi olur. Bəli, şüuraltı olaraq bizdə iştah oyanır ki biz bunu alaq yeyə və bu həmin adım çəkdiyim qida qatqı maddəsi təbii ki fast foodlara da aiddir. Yəni fast foodlarda deyicə bu yeyə qatqı maddəsi, yəni çin duzu, yəni iştah oyadan bir qatqı maddəsi deyil. Orada trans yağlardan, yəni hidrogenlə doydurulmuş. Kalbasanı yağda qızardıb yemək ziyandı mı? Əslində. Ümumiyyətcə, həkim onu məndən daha yaxşı bilər ki, müəyyən bir dərəcəni keçən qızartmalarda akillamid əmələ gəlir və xərçəng hüceyrələri əmələ gəlir ki, bu da insan orqanizminə təbii ki, öz mənfi təsirini göstərir. Hətta bir dəfə yox, səhər, axşam xanımlarımıza bir rahat həyat təklif edir. Deyir, heç də uzağa getməyin. Kalbasanı səhərdən axşamacan qızart, üstünə yumurtanı vur. Ailə də ləzzətlə bunu yiyir. Hamı xoşhaldır, xoşbəxtdir. Yəni, reklamın özü də sağlam qıdaya xidmət eləməlidir. Biz əgər bu marketing hiləsindən istifadə ediriksə, bu cəmiyyətdə həm də sağlam qıdanı təşviq etməlidir. Bir fikri diqqət mərkəzinə çatdırmaq istəyərdim. Normal sağlam qidaya, normal qidaya reklam lazım deyil. Normal qida məhsulunu reklam etmək üçün bircə dəfə tanıtım aparmaq lazımdır. Böyük şəhərlərin istənilən bir neçə nöqtəsində, kiçik şəhərlərin bir nöqtəsində məhsulu bir dəfə əhaliyə tanıdırsan, yaxşı keyfiyyətli məhsul həmişə alınacaq. Amma reklam olunan məhsulların şübhə yaradan amilləri çoxdur. Yaxşı, demək ki, hər hansı bir mal özünə reklam tələb eləmir. Reklam ehtiyac yoxdur. Onsuz da onun istehlakçısı var, ona alan var. Təbii. Ancaq Aydan xanım, yəqin ki, yeməklə qıdalanmaq həm də bir psixoloji aspektdən bunun insanlara təsiri var. Çünki insan düşünürsə, yeyirsə, sonradan əgər yeyib doyursa, bütün bu siqnallar istər-istəməz insanın şuuru ilə bağlı olan bir məsələdir. Ayaqüstü gündəlik qıdalanmada, əgər biz ziyanlı qıdalardan istifadə ediriksə, bu vərdişə çevrilə bilərmi və insan həyatını artıq bunsuz təsəvvür eləyə bilmir? Əgər hətta o yaşı obyektinin qarşısından keçib qıdalanmasa belə, böyük bir faciə hesab edir ki, mən bugün oradan filan şeydən almadım, qıdalanmadım. Bunun psixoloji insana təsiri varmı bax bu tərəflərin? Bəli, ümumiyyətlə qidalanma yuxu amili kimi bizim gündəlik enerji balansımızı tarazlayan bir amillərdən biridir. Yəni, əgər normal yatırıqsa, normal günlük kalori balansımızı tamamlayacaq qidalarla qidalanırıqsa, gündəlik fəaliyyətimizdir, zihni fəaliyyəti, fiziki fəaliyyətdir, bunlarla normada məşğul ola bilirik. Lakin o qidalanma balansımızı hansı qidalarla tamamlamağımız, bu da önəmlidir, təbii ki. Məsələn, fast foodla qidalananlar, tələbələr, gənclər çoxsu dərsdən çıxarkən və yaxud da hər hansı bir dərs arası vaxt baxımından fast foodla qidalanmağa məcbur olurlar. Bəli, bu doyma hissi yaradır bizdə. Lakin doyma hissi təkcə biz bu doyma siqnalını tamamlamaqdan ötürü qidalanırıq. Onun nə enerji dəyəri, nə bizə faydası. Sadəcə yeyim, doyum. Bəli, yeyim və doyum. Bizə heç bir sağlamlıq baxımından bir qatqısı olmur. Və bu fast foodlarda təbii ki, bir asıllıq yaradan qida növlərindəndir. Hətta onların bayaq marketing nüanslarına toxundunuz. Onların reklamında belə, yəni onlar reklam olunarkən adi həyatda görünən bir formada reklam olunmurlar. Müxtəlif boyalardan istifadə olunur daha cəlb edici görünməsi üçün. Onlar daha cəlb edən bir formaya salınır, ondan sonra reklam olunur. Təbii ki, fast food da daha tez əldə olunan bir qida olduğuna görə gənclərin, hətta uşaqların belə ən çox müraciət elədiyi qida növlərindən biridir. Artıq onlar qidalanarkən onun ziyanlı tərəflərini və yaxud onu asıllıq yaradan tərəflərini düşünməmiş olurlar. Təki mən bununla qidalandım və doydum. Əsəmə müəllim, bizim təhsil müəssisələrində xüsusi yəni yerlər var ki, qidalanmaq üçün ora yaxınlaşmaq, orada bir balaca əyləşib istirahət eləmək.
olmaz mı ki, məsələn, insan evdən çıxanda nəyisə özü ilə balaca bir, xüsusilə indi marketlərdə satılan bir lunch boxlar var. Onları qıda ilə, məsələn, evdən hazırlanan qıda ilə doldurub harasa gətirmək və əgər tələbədirsə, xüsusi bir köşklərdə də yiyə bilər. Fərq etməz. Əgər mən dərsdən çıxıb harasa işə tələsirəmsə, başqa bir görüşə tələsirəmsə, ayaq üstü harda gəldi qıdalanmaqdansa, bax mən dediyim kimi, o lunch boxlardan istifadə etmək bu artıq həyat tərzinə çevrilir. Və insan sadəcə onsuz evdən çıxa bilmir. Bəlkə bax belə bir təşviq kampaniyası olsa daha yaxşı olar. Bir canlı nümunə kimi sizin qarşınızdayam. Mən özüm işə gedərkən təhsil sistemində işləyirəm. Universitetdə dosent, kafedrada dosentəm. Mən evdən çıxarkən öz buterbrodlarımı öz çantama yerləşdirirəm. Bax, Sevim müəllim, mən əminəm ki, sizi alqışlayanlar, əl çalanlar özləri ayaq üstə qidalananlardır. 100% bilirəm ki, bax indi kimə müraciət eləsəm ki, ayaqüstü yeməklər hamı deyəcək ki, hə, ayaqüstü tez bazar. Yəni, vaxt itirmədən qıdalanım və harasa qaçım, gedim, çatım. Yəqin bu təcrübəni özlərində aşılamaq istəyirlər. İstəyirlər ki, onlar da evdən çıxanda öz buteri buradlarını götürsünlər. Onda sizin nümunənizdə. Bu mümkündür demək ki. Təbii mümkündür. Evdən eyni vaxtda, eyni saatda yeməklərlə bərabər çıxmaq, hətta meyvəsinə qədər insan özü. Hər şeyini götürmək yolar. Ondan ötəri balaca bir çanta lazımdır. Hansı ki, indi bizim tələbələrimiz, bizim gənclərimiz... Sevim müəllim, boynuna çanta asır gedir. Ağa, yəqin ki, görmüşsünüz, müşahidə eləmişsiniz. Rüqzaqlarla gedirlər. Yəni, bu rüqzaqın bir küncündə sən qıda üçün yer ayıra bilmirsən. Tamamən mümkün bir versiyadır. Qıda üçün də ayırmaq olar, su üçün də ayırmaq olar, hətta meyvə üçün belə ayırmaq olar, yer ayırmaq olar və adətən məni tanıyan insanlar hamısı bilirlər ki, mən əlimdə balaca bir qara çanta gəzdirirəm. Bəzən sual verirlər ki, bu çanta nədir? Zarafat olaraq məlumatlandırıram ki, bunun içərisi pulla doldur, mən onu heç kimə verə bilmərəm. Amma onun içərisində mən özüm üçün qıda gəzdirirəm. Həmişə və daimi. Bax, o gəzdirdiyiniz qıda elə əgər pul deyirsinizsə, o doğrudan da puldur. Sizin sağlamlığınıza qənaət elədiyiniz pullardır. Çünki qarşılaşdığımız xəstəliklər, bizim hələ bilmədiyimiz, biz bəlkə də özümüzü sağlam hiss edə bilərik. Ancaq gələcəkdə doğura biləcək xəstəliklərin qarşısını almaq üçün insan artıq bugündən başlamalıdır. Ancaq nə edəsək də, necə danışsaq da biz ümumiyyətlə qurman bir xalq kimi dadlı, ləzzətli yeməyi xoşlayırıq. O ki, qaldı fast foodlara, onlar o qədər cəzb edicidir. Həm dadı ilə, həm görünüşü ilə. Mənə elə gəlir ki, bundan vazgeçmək qeyri-mümkündür. Və həyatımızda biz bir dəfə, iki dəfə də olsa, Sevim, yeri gəlmiş ki, siz heç fast fooddan istifadə eləmişsiniz, səmimi. Çox təsadüfi hallarda. Bəyənmişsiniz? Mən sadəcə yemişim və bəyənmişim. Dad olaraq. Nailə xanım, o dad olaraq insana çox böyük xoş təsir bağışlayır. Amma onun sonradan göstərə biləcəyi təsiri, indi bu gənclər onu bilmirlər. Biz bu işin içində olduğumuz üçün, bunları araşdırdığımız üçün, analizini apardığımız üçün, orqanizmi verə biləcək təsirləri bildiyimiz üçün, mən bilirəm ki, o mənə sonradan nə təsir edə bilər. Amma bu gənclərə bunu sadəcə olaraq marifləndirmək, çatdırmaq lazımdır. Bundan ötəri də mütaliə etmək lazımdır. Mütləq. Oxumaq lazımdır. Biz indi müraciət eləyək, görək bizim burada müəllimlərimiz də var, pedagoglarımız. Onlar necə düşünür? Özünüzü təqdim edin. Salam. 5 nömrəli Bakı 5 Əlisəyindən, Orucuba Zeynəb. Siz necə? Özünüz ayaqüstü yeməklərdən? Yəni, bəli, məcbur qalırıq, istifadə edirəm özüm. Necə gün aşırı, həftədə bir dəfə, yoxsa elə hər gün? Necə olur sizcə? İşlədiyimizə görə gün orta olanda bəzən dərs arası sifariş edirik. Gətirirlər fast food yeməkləri. Ancaq bir məsələ var da, bizim xanımlarımız bir qədər çəki məsələsində çox belə həssasdırlar. Fikirləşirlər ki, bu çəkini saxlamaq üçün, ancaq o qidalandığımız fast foodlar elə çəki məsələsində çox böyük təsir edir. Onu necə, çəkinmirsiniz ki, qorxmursunuz? Yəni, hər gün yeməsək də, arada yeri ehtiyac olanda, təbii ki, çəkini artırır. Amma nə edə bilərik? Vaxt yoxdur, dərs arasında sifariş edirik, yeyirik, sonra davam edirik. Yeyəndən sonra normal özünüzü hiss edirsiniz, bir ağırlıq hissi və yaxud nəyəsə bir... O müəllim dediyi kimi sonradan fəsadlar ortaya çıxacaq, hələ ki, hər şey yaxşı. Çox qəribədir ki, biz bilə-bilə, ancaq yenə də bilərəkdən də qıdalanırıq. Bir var bilməyərəkdən insan bunu eləsin, ancaq bir var da bilirik. Vurulan dadlandırıcılar, aromatizatorlar xoş təsir bağışlayır insana, həmin anda heç nə hiss eləmir adam. Sonra dərsi davam edirik, o bizi həmin anda tox saxlayır. Xanım buyurdu ki, tox saxlayır, amma ki, onun bizə heç bir kalori dəyəri, heç bir şey olmur da. Həqiqətən delədir, biz ancaq doymaq üçün yeriyik o vaxt onu. Təşəkkür edirəm. Ötürün mikrofonu. Siz necə? Siz də yəqin ki, müəllimənin dediyi kimi.
Salam, Peşkanlar, Məmmədova, Təzəgül. Mən də işlə bağlı demək olar ki, fast food yeməklərdən daha çox istifadə edirəm. Amma məlumatlısınız ki, ziyanlıdır. Bəli, məlumatlıyam, amma ki, yəni, mən daha çox istifadə edirəm fast food yeməklərindən. Çünki həqiqətən sevirəm o yeməkləri. Qopa bilmirsiniz, sevirsiniz, yoxsa düşünürsünüz ki, heç nə olmaz? Yəni, hələ ki, bir fast food görməmişəm deyə. Mənim üçün çox rahatdır, yəni, onları yemək. Həm də ki, sevirək yeyirəm deyə. Yəni, heç bir problemim yoxdur hələ ki. Bəli, doyuram. Vaxta da qənaət edirsiniz. Həm də məmnun qalırsınız. Bəli. Daha kim danışmaq istəyir? Kim sevir fast food ayaqüstü yeməkləri? Mənim ləkə ki, gənclərimiz hamı xoşdur. Uşaqlar, xoşdurursunuz ayaqüstü yeməkləri. Ötür mikrofonu. Özünüzü təqdim eləyən, otur, otur, əyləş. Özünü təqdim elə. Dadaşov Murad. Murad, xoşdurursan fast food yeməkləri. Necə istifadə edirsən? Gün aşırı, hər gün, yoxsa? Hər gün. Dönər də yeyirsiniz. Dönər ən çox demək olar ki, vaz keçilməz bir yeməkdir, ayaqüstü yeməklərin içində xüsusilə. Əsəbə məm, necə ola bilər ki, istəyirəm elə siz də buna münasibət bildirəsiniz. Biz əti adətən bilirik ki, heç olmasa ən azı yarım saat bu bişməlidir. 10 dəqiqənin içində əti çörəyin arasında necə bükmək olar? Ümumiyyətcə, qida məhsullarının emalı zamanı, orada diqqət olunmalı məqamlar var. İndi uşaqlar düzdür, indi müasir uşaqlardır. İndi istəyirlər, fast foodlar, indi onlar elə bir zamaniyə gözlərini açıblar ki, fast food əsridir. Və fikirlər, onu da unutmayın ki, yəni mən gənclərə müraciət edirəm ki, fast food əsrin bəlasıdır. Yəni bunu yadınızda saxlayın. Nəyə görə? Çünki bu fast food yerlərində diqqət etsəz, 1 manat 50 qəpiyə dönər satırlar. Yaxşı, biz gəlin bunun maya dəyərini hesablayaq, ətin, yəni bazar qiymətinə baxaq, baxırıq ki, onlara sərf eləməz, yəni bunu sizə 1 manat 50 qəpiyə satsınlar. Demək, burada nəsə bir iş var. Nədir bu iş? Deməli, mənşəyə məlum olmayan, hər hansısa bir ət məhsulunu gətirirlər və otaq temperaturunu nəzərə almadan, o ət məhsulunu atırlar, qalır orada bir 2 saat, 3 saat, gözlə görünməyən mikroorqanizmalara bulaşır və bunu qəşəng olar, emal edirlər orada, öz yəni, texnologiyalarına uyğun və bunu asırlar, qalır dönər aparatında, bişirir. Biz bir şey, yəni diqqət etməliyik ki, texnologiyada bir şey var. Yəni ət məhsulu, ümumiyyətcə riskli məhsullar bişirmə, soyutma təqdimatı yəni baxımında, yəni orada diqqət olunmalı kritik nöqtələr var. Məsələn, bunlar istilik, havanın istiliyi nəzərə alınmalıdır, otaq temperaturu nəzərə alınmalıdır, ətin saxlanma temperaturu nəzərə alınmalıdır, buz, hətta buzunun açılması belə nəzərə alınmalıdır, yəni texnoloji baxımından düzgün olmalıdır. Yəni, biz emal etdiyimiz ətin, otağın temperaturu müsbət 5, müsbət 10, məsələn, nəzərə alsaq ki, müsbət 10-15 dərəcə, 21 dərəcə səhərin otaqda emal edirik. Amma gözlə görünməyən mikroorqanizmalar müsbət 5, müsbət 65 dərəcə arasında olan istilikdə çoxalırlar və 2 saatdan bir də bunlar milyonlar, milyardlara qədər gəlib çatır. Əslində, ağabaq, bu sizin qeyd elədikləriniz bizim məsələn görünməyən tərəfləridir. Biz sadəcə yeməyi hazır görürük. Bəli, hazır görürük, amma biz bunu alıb ləzzətlə yediyimiz yeməklərin hansı emaldan keçdiyini yəni unutmamalıyıq. Və bunun təqdimatına gəlincə, mən bir vurguladığım kimi, dönəri aparatında asırlar, o dönəri fırana-fırana qalır. Doğrumu? Bu orada, məsələn, bir üzü düşür 75 dərəcə istiliyə, məsələn, 80 dərəcə istiliyə qızarır, amma bir üzü qalır bu yanda. O qızarmayana qədər bu, onu çevirmir. Doğrumu? Çevirməyəndə nə olur? Gözünə görünməyən bakteriyalar, mikroorqanizmlər, orada salmonellası var, ekolis var, yəni onu həkim inşallah ki, danışar. Ki, orada gözlə görməyən bakteriyalar çoxalır və bu da insan orqanizmində Alzheimer kimi, ondan sonra mədə altın vəzin yüklənməsi kimi, qara ciyərin yüklənməsi kimi, ümumiyyətcə fast food yiyəndə sizin beyninizə siqnal getmir ki, siz doymusunuz. Bir saatdən sonra yenə də acıyırsınız. Bax, ağa, biz o həmin obyektlərə ətin çatdırılmasına şübhə etmirik. Sözsüz ki, bu nəzarət altında. Sözlü tələblər var. Yəni, baytar nəzarəti altında olan bir ət alınmalıdır. Biz amma bilmirik, yaxı bu. Əti çiy formada yiyilməyə məsələsi. Yarım bişmir, tam bişməmiş vəziyyətdə olur. Tam bişməmiş vəziyyətdə nə dönər, nə pizza belə baxdıqda biz fast food kimi adlandırırıq. Məsələn, onları deyirik ki, yemək yiyilməməyi yaxşı, yemək düzgün deyildir. Əslində, onlar heç də zərərli qıda deyillər.
əgər düzgün müəllim demişkən, düzgün hazırlanırsa, düzgün ərzaqlardan istifadə edilirsə, düzgün hazırlanırsa, düzgün saxlanılırsa, bütün emal prosesi, yəni onun istehsalçıdan istehlakçıdan istehsalçıya çatana qədər keçən etaplar, o zənciri düzgün, düzgün saxlanılırsa, məsələn, mən o dönəri və yaxud da hər birimiz o dönəri evdə hazırlayırsa, əlbəttə ki, o bizim üçün faydalı yemək olacaq. Çünki biz onun içərisinə ət də qoyuruq, düzgün pişirilmiş ət də qoyuruq, orada müxtəlif tərəvəzlərdən də istifadə edilir, pomidordan, xiyardan və s.dən. Bütün bunlar normal qidalanma kimi sayıla bilər. Əlbəttə ki, tez-tez yeməmək şərtilə. Söz, bax, o quru yeməklərin özünün də yeyilməsi, ayaqüstü, qastritin əmələ gəlməsinə qədər böyük rəvac verir. Yəni, yeməklərin, quru yeməklərin də, yəni, tam quru yeməksiz də keçinmək olmaz. Yəni, duru yeməklərdə olmalıdır, quru yeməklərdə olmalıdır. Bütün bunlar hamısı balanslaşdırılmış şəkildə olmalıdır. Yəni, biz şorba da yeməliyik, biz yəni, quru yeməklərdə yeməliyik. Yaxşı olar ki, parda pişirilmiş yeməklər yesin, bu daha məqsəd uyğundur. Həm ərzaqların işlənməsi və oradakı keyfiyyətin saxlanması baxımından parda pişirilmiş və yaxud da azından əgər qızarmış istəyiriksə, sobada pişirilmiş yeməklər daha məqsədə uyğundur ərzaqlar. Lakin indi yəni ağız dadını dəyişmək üçün hərdən qızardılmış da etmək olar. Yəni onu bu qadağan olunmur, tez-tez olmamaq şərti ilə. Yenə dediyim ki, dönərdir, pizzadır, bunlar əgər düzgün emal olunursa, düzgün hazırlanırsa, bu heç də zərərli qida demək düzgün deyil. Sevər müəllim dedi ki, bu insanın gündəlik vərdişinə çevrilən məsələ. Əgər bizim xanımlarımız, analarımız gənc ikən artıq evdə duru yeməkləri, şorbaların pişirilməsini önə çəksə və ailə də bunu görsə, istər-istəməz bu duru yeməksiz keçinməyən insanlar var. Adətən biz onlarla qarşılaşırıq, deyir, bir çömçə duru yemək yeməsəm, onun üstündən başqa bir heç nə yeyə bilmək. Gün ərzində heç olmasa bir dəfə duru yemək lazımdır. Gün ərzində iki dəfə ən azı isti yeməklər yemək lazımdır. Yəni, soyuq yeməklər yox, isti yeməklər lazımdır. Xüsusilə də səhər tezdən, əgər zeyni fəaliyyətlə, fiziki fəaliyyətlə məşğul olan insanlar səhər-səhər tam dəyərli qidalanmalıdırlar ki, kifayət qədər enerjiləri olsun. Həm beyinləri, yəni zeyni cəhətdən yaxşı işləyə bilsinlər, həm fiziki cəhətdən yaxşı işləyə bilsinlər. Bütün bunları biz etmirik. Yəni, səhər tezdən ən yaxşı halda isti kofi və yaxud da isti çay içib yəni işə, dərsə gələnlər vardır ki, burada yenə də sadəcə vaxt məhdudiyyətidir. Bir qədər tez dura bilərlər, o yeməkləri hazırlaya bilərlər. Neçədə işə gedirsən getməyindən fərqi yoxdur. Yəni, bir qədər bir yarım saat tez dursalar, axşamdan hansısa yarım fabrikatlar hazırlayıb, səhər tezdən durub onları, məsələn, tez hazırlayıb yesələr, yəni bu onların həm sağlamlığı üçün Şəli xanım, biz sadəcə bax gənclərin vaxt məsələsini, onları qınıyırıq, vaxt çatdırmırlar, ayaqüstü yeməklərdən daha çox ona görə istifadə edirlər. Amma cəmiyyətimizdə bir problemə çevirən məsələ var ki, xanımlarımız artıq başqa yerlərdə yeməyi bir mədəniyyətə çeviriblər. Gəlirsən, baxırsan ki, bunun vaxtı da var, bol saatı da var, sadəcə həyat yoldaşını gözləyir ki, ailəli ilə bərabər harasa bir kafe restoranda yeməyə çıxsınlar. Bax, o fast food yeyilən yerlərdə insan əlindən tərpənmək olmur. Baxırsan ki, evdar xanımdır. Yanında həyat yoldaşı, hələ uşaq arabasında bir körpə yaşlı uşaqdır da götürüb fast food yeməyə gəlir. Axı, biz özümüz bu mədəniyyəti əgər bu formada təbliğ ediriksə, biz hansı vaxtdan, zamandan elə sevər müəllim danışa bilərik? Bu məsələ əhalidən təcrid oluna bilməz. Yəni, kimsə harasa istəyir getmək, ailəsi ilə oturmaq. Bu təzib deyil. Amma məsələ budur ki, Nailə xanım, bu mütəmadi olmamalıdır. Mütəmadidir. Sadəcə hər dəfə baxırsan ki, bu insan ailəli şəkildə fast fooddan qidalanır. Nə qədər olar? Yaxşı, fast food ayda ildə bir dəfə. Həyat tərzi düz deyil. Deməli, həyat tərzi düz deyil. Bu problemlərin başında, üzr istəyirəm Səbar müəllimdən, deməli, bu problemlərin başında mən belə düşünürəm ki, ictimai yaşı obyektlərinin sahibkarları durur. Nəyə görə? Çünki biz milli mətbəximizi, milli dəyərlərimizi bugün qoruyub saxlaya bilmiriksə, biz bir restoran açırıq və o restoranda Azərbaycan mətbəxi bildiyimiz kimi formalaşmış mətbəxdir. Biz o mətbəxi orada təbliğ edə bilmiriksə, nəyə görə formalaşmışdır? Mən bir örnək də verə bilərəm sizə. Məsələn, biz aş dəmirik, doğrumu? Altına yumurta qoyuruq və yaxud məsələn, Qarabağ mətbəxində boyanalı aş da məsələn var. Bu yumurta nədir? Yumurtada xolin var. Beynə lazım olan bir maddədir.
Ve xolinin sintez olunması için, həzm olunması için ne lazımdır? Marqanisi lazım. Marqanisi de düğünün tərkibinde var. Aha. Doğru mu? Deməli bizim mətbəximiz çok güzeldir. Sadece olarak həddi aşmadan, bir-birinə karıştırmadan, yani karbohidratı karbohidrata katmadan. Yani mesela biz düğünlə çörək yiyemmərik. Eğer 7-8 kaşık düyü yiyip kifayetleniriz, bu bize bəs edir. Yani həkimizin de vurğuladığı kimi, yani balansı keçmədən, həddi aşmadan biz öz milli mətbəximizi həm qorumalıyıq, həm yeməliyik, həm də tüketməliyik. Təbliğ eləməliyik. Təbliğ eləməliyik. Sözsüz ki, bak Əlsəvə müəllim, bu dəqiqə biz eğer bir müqayisəli təhlil aparsaq, bir milli mətbəximizdən ibarət restoran təklif eləsək və fast food olan yeməklərdən gənclərimizin əksəriyyəti dolma yeməyəcək. Gedib oturub elə o fast food yeməklərini qidalanmağı daha üstün hesab edəcəklər. Yəqin ki, bax, bu məsələ var ki, insanları yeməyə alışdırmaq üçün, damaq dadına uyğun yeməyə alışdırmaq üçün ailə başlamalıdır bu işdən. Ən birinci. Ən çox analar, xanımlarımızın üzərindən düşür bu məsələ ki, evdə mətbəximizin dadlı, ləziz yeməklərini təklif eləmək, gənc insanı da bu işə şövq eləmək ki, sən gəl evdə qidalan, sağlam qidalan, ayaqüstü yeməklərdən gündəlik olmasa da ara bir istifadə etmək olar. Sorğumuz oldu, elə biz çalışdıq ki, cəmiyyətimizdə bir ara sıra qidalanan köşklər var ki, orada daha çox olaq və görək orada münasibət necədir. Niyə qidalanırlar ayaqüstü, tez bazar? Ümumiyyətlə, bu damaq dadına uyğundur, yoxsa vaxt etibarilə qənaətdir? Bax, bunda da cavablar müxtəlif oldu. Gəlin, izləyək. Niyə məhz fast food? Yəni, dadımı xoşunuza gəlir, qiymətimi münasibdir ona görə, yoxsa tez hazır olur ona görə, vaxta? Hazır olduğuna görə, tez hazır olduğuna görə. Həm də qəşəng olur, həm də tez hazır olur, istədiyimiz dəqiqə, yəni əlimizdə yeməncə ola bilir. Gün ortamızı yola veririk, dadı yaxşıdır. Bir çox vaxt yemək evdə yiyə bilmirik, gəlirik, burdan ayaqüstü bir şey alırıq, gedirik. Əslində yemirəm fast food, yəni xoşlamıram. Tez bir zamanda hazırlanır ona görə, yəni vaxt qənaəti var da. Vaxta qənaət edirsən də, tələbəsən ona görə. Dadı xoşuva gəlirmi ümumiyyətlə? Ürəyincədirmi dadı? Normaldır, yəni baxır qiymətinə də, yəni ki, hazırlandığı yerə baxır. Rahatdır da, yəni dadlıdır, bir sözləm dadlıdır. Universitetdən çıxırsan, evə ən azı bir saatlik yoldur, çox yemək yəni istəyirsən, sırazı yaxınlaşdın, götürdün, yəni yol gedə-gedə yiyirsən də. İndiki müasir dövrdə həm bu fast foodlar, hazır qıdalar tez hazır olur, həm də ki, sərfəlidir, aşırı demcibə uyğundur. Əsasən şəhər yerindən tələbələr üçün, həm biz gənclər üçün daha məqsədə uyğun sayıb, qıda kimi yəni, saymaq olar. Onun üçün daha çox yəni, bu qıdalara üstünlük edilir müasir dövrdə, həmçinin özümdə. Həftədə ən azı bir 3 dəfə, 4 dəfə belə. Bəlkə, təşəkkür edirəm. Xüsusilə yağda qızardılmış aydan o piraşkilər. Bəlkə o yağın bir 5 dəfə, 6 dəfə istifadəsi, bunların özləri də nə qədər, nə dərəcədə ziyanlı ola bilər. İnsan sadəcə yiyir, ancaq orada bir məsələ var idi, yanaşma, onu çox bəyəndim. Maliyyə tərəfdən insanlara da əl çatandır. Ayaqüstü yeməklər doyuzdursa belə də, indi tələbədir, gəncdir, ola bilər ki, onun qazancı ilə o yeməyə israf etdiyi pullar məsələsi var ki, Əsəvə mən bu doğuldur özü. Nailə xanım, sağlamlığın dəyəri yoxdur. Dəyərsizdir sağlamlıq. Əgər sağlamlığımızı qorumaq istəyiriksə, onda o məsələni nəzərə almamalıyıq. Biz öz səhhətimizi, sağlamlığımızı, gələcəyimizi qorumalıyıq və gələcəyimiz üçün qidalanmamızı sağlam qidalanma ilə təminatlandırmalıyıq. Mən bir fikrə münasibət bildirmək istəyirəm. Bayaq xanım bizə dedi ki, tez-tez istifadə edir, amma hələ ki heç bir fəsad görmür. Aha. Amma qeyd etmək istəyirəm ki, fəlsəfənin bir qanunu var. Kəmiyyət keyfiyyətə çevrilən qanun deyirlər ona. Kəmiyyət dəyişkənliklərinin keyfiyyət dəyişkənliklərinə keçməsi qanunu. O xanım əgər bu halda davam etsə, bir müddətdən sonra o fəsadı hiss eləyəcək, özü də çox ağır hiss eləyəcək. Ona görə də... Qorxusmayaq, Əlsəvə müəllim. Yəni, yox, qorxu məqamına gəlməsin. Sadəcə olaraq, həyatda baş verən hər bir proses, hər bir iş, hər bir hal müəyyən qanuna uyğunluğa istinad edir. Mən də sadəcə olaraq diqqət mərkəzini qidalananlar, ayaqüstü tez bazar qidalananlar, mütləq mi hamı xəstəliyə düçar olur? Yox, təbii ki, təbii ki, yox. O orqanizmdən, orqanizmin şəxsi xüsusiyyətlərindən, müqavimət qabiliyyətindən asılı olan bir amildir. Əgər hər hansı bir
mikroorganizm mi? Şəhlə xanım daha dəqiq bilər deyər bunu. Hər hansı bir amil mi bizim orqanizmimizə düşübsə, biz ona müqavimət göstərmək qabiliyyətinə malik isə, orqanizmimiz müəyyən qədər güclüdürsə, deməli o orqanizmdə heç bir fəsad törətməyəcək. Yox, əgər orqanizmin müəyyən bir zəif tərəfi tapılarsa, onda orada inkişaf eləyib orqanizmə müəyyən bir fəsad törətmək xüsusiyyətinə malik olar. Düşünürəm ki, bu belədir. Əlavəniz varsa eşidə bilər, buyurun. Əslində, həqiqətən elədir. Yəni, hər insanın özünün cavab reaksiyası var, hər orqanizmin cavab reaksiyası var. Ancaq ümumilikdə, sonda yəni, nə qədər orqanizm möhkəm olsa da, daima, yəni, necə deyilər, bir damcı daşı dəlib keçə bilir. Yəni, damcı daşı keçib dəlib keçə bilir su. Amma ona görə arxayın olmaq ki, mənim orqanizmim möhkəmdir, mənim ata-babalarım 90 il, 100 il yaşayıblar, mənə heç nə olmayacaq. O hamısı, yəni ki, səhv düşünülmüş. Bəli, səhv düşüncədir. Çünki gec də olsa o fəsadlar özünü biruzə verəcək. Orqanizm nə qədər möhkəm olsa özünü biruzə verəcək. Mən iki digər tərəfini demək istəyirəm. Yəni, belə bir müşahidə etdik. Məsələn, bizim çox da gəncləri danlamayaq. Çünki bu gənclər elə valideynlərin övladları ki, o valideynlər ilk dəfə Azərbaycana fastfoodlar gələn dövrə düşdülər. Yəni, bizim üçün, o həmin valideynlər üçün bu bir bayram kimi idi, bir yenilik kimi idi. Hamı öyrəşdi, özləri getdilər, uşaqları ilə getdilər və buna öyrəşmə, yəni vərdiş yarandı. İndiki yeni nəsil artıq sağlam qidalanmanın tərəfindədir. Yəni, biz bunu öz təcrübəmizdən də deyə bilərəm. Biz sağlam təhsil, sağlam millət layihəsi çərçivəsində məktəblərdə sağlam qidalanma təlimləri keçiririk. İnanın, birinci, dördüncü sinif şagirdlərinə biz təlimləri keçiririk. İnanın, o birinci, dördüncü sinif şagirdləri bizdən çox sağlam qidalanma haqqında məlumat verirlər. O qədər gözəl, uşaqlar bizə deyirlər ki, bəli, kalbasa yemək olmaz, gərək şorba içəsən, səhər-səhər yemək lazımdır. Yəni, bu uşaqlar özləri artıq deyirlər. Yəni, bunların dərsə salınması, mariflənmənin artırılması, bunlar artıq yeni nəslin düzgün qidalanmaya tərəf getməsinə kömək edir. Yəni, ümid edirəm ki, bizim itirilmiş gəncliyimizi deyək də, hansıları ki, bir ara itirdik, yəni bir qədər boş buraxdıq. O itirilmiş gənclik də yavaş-yavaş qayıdacaq. Yəni, bu marifləndirmə işləri çox geniş aparılır, çox yaxşı aparılır. Yenə dediyim ki, məktəblərdə artıq mən bunu görürəm. Ancaq yeni nəslin sağlam qidalanmasından danışırıqsa, Şəhli xanım, burada bir məsələ də var. O da ki, xanımlarımız bilirsiniz nə vaxt sağlam qidalanmağa başlayırlar? Nə vaxt ki, çəki atmaq istəyirlər? Diyetaya oturan kimi bu insanların rasionu dəyişir. Filan şey yemirəm, qıdalanmıram, çünki ziyandır, çəki verir, karbohidratla doludur. Yağ yemirəm, ulu məmulatları yemirəm. Yenə o çəkini aldıqdan sonra, yenə biz o... Demək ki, bizdə çox paradoksal bir hadisə yaranır. Biz nə vaxt ki, özümüzü gözəl zahiri görkəmə salmaq üçün başlayırıq gözəl qıdalanmağa, sağlam qıdalanmağa. Artıq istədiyimiz nəticəni əldə edən kimi, Sevə müəllim, sizin baxışınızdan hiss edirəm ki, razılaşırsınız məndən. Otururuq yenə, bax, o gözəl yeməklərdən, fast foodlardan, hətta sosial yönümlü çarxlar var ki, insanları buna təşviq edir. Nədir o? Əyləşib, telefona bir zəng gəlir, telefonu qaldırır. Dostlar, biz sizə gəlirik. Və salam, bu düşür həyəcana, təşvişə. Niyə həyəcanlanırsan? Sifariş eləyirsən, o gözəl yeməklərdən, fast foodlardan gətirib qoyurlar masanın üstünə, bununla da iş bitdi, qutardı. Bax, bu necə olsun, bəs bu hansı sağlam qidalanmadır? Məsələnin pis tərəfi də budur. Mən deməzdim, hal-hazırda əslində o evə gətirilmə yeməklər həqiqətən xanımlar üçün çox böyük dəstəkdir. Tək fast foodlar gətirilmir, milli xörəklər də gətirilir evlərə. Ancaq biz nəyəsə reklam çarxlarında fast foodlar görürük. İndi reklam çarxlarında əslində... Xüsusilə gənclərin toplaşdığı bir məkanlarda Şəhli xanım. Əslində milli xörəkləri də təklif edən şirkətlər vardır. Bəli, çox gözəl hazırlanmış milli xörəkləri təklif edirlər və xanımların bundan istifadəsi çox normal haldır indiki zaman üçün işləyən xanımlar üçün. Hətta orada bir hiləgərcəsinə belə bir təklif də var, çatdırılma pulsuzdur. O çatdırılmanın pul tərkibi olmaması, bax, bu daha çox cəzb eləyir. Çünki sifariş verirsən, hələ sənin evinə bir bunu pulsuz şəkildə də gətirirlər. Bəs bu hansı mədəniyyəti təbliğ eləyir, Sevə müəllim? Biz sifariş veririk, evimizə yemək gəlir.
Xanımlara... Yəqin ki, bir tərəfdən bizə sözsüz ki, dəstəkdir. Amma bu başqa bir... Əlbəttə, gündəlik olmamalıdır. Siz dediyiniz kimi, hansısa qonaq gələn zaman, əlbəttə, gündəlik olmamalıdır. Qonaq gələn zaman, yəni imkan olmadığı halda ki, yəni qadın nəyisə hazırlaya bilsin. Ancaq bizim qonağımız gələndə, mən şəxsən, siz özünüz də yəqin ailələrinizdə müşahidə eləmişsiniz. Üç gün qabaq bazarlığı eləyərdik. O yeməklərin, bütün təamların hazırlanması üçün bölüşdürərdik. Hansı yemək bişiriləcək, onun siyahısı tutularmış. Öncədən tədarük. Tədarük. Əgər üç gün qabaqçadan bilirsinizsə, qonağınız gəlir. Əgər yarım saat qabaqçadan bilirsinizsə... Onda sifariş yəqin ki, onda yeməki sifariş. Yəni elə hallarda, əlbəttə ki, yalnız elə hallarda istifadə edilməlidir. İkincisi, mən dietalardan danışmaq istəyirəm. Bəzən qadınlarımız siz dediyiniz kimi, yəni çəki artmaq məqsədindən dietalara oturmağı da onlar düzgün oturmurlar dieta. Yəni, haradasa internetdə oxuduqları, haradasa, məsələn, kimdənsə eşitdikləri dietalardan istifadə edirlər. O özü də onların sağlamlığına bir zərər vurur. Yəni, dieta oturmaq da insanın orqanizminə asılı olaraq həkim məsləhəti altında aparılmalıdır. Çünki o özü gələcəkdə onun mədaltı vəzisində hansısa problemi yaşanmasında, bağırsaqlarında və s. hansısa problemi yaşanmasında, yəni sağlamlığının pozulmasına səbəb olur. Dietaya oturan zaman çox zaman hansısa mineral maddələr çatışmazlığı, hansısa vitamin çatışmazlığı mütləq yəni həmin dietada özünü göstərir və həmçinin qida, orqanizm özü, yəni kifayət qədər lazım olan ərzağı qəbul, qida maddəsini qəbul etmədiyinə görə, necə deyələr, adi dildən desə, üsyan eləyir. Aha. Və sonra insan, yəni həmin dieta oturan insan yediyi, yeməyə başladığı zaman orqanizm daha artıq, yəni az yiyilən qidanı da enerji şəklində, yəni yağ şəklində, pi şəklində orqanizmdə oturdur. Çünki artıq o orqanizmdə qorxu hissi yaranır ki, sabah məni aç saxlayacaqlar. Və sözsüz biz qidalanmağa şuurla əgər yanaşırıqsa, aydan burada yəqin ki, digər də ziyanlı fəsadlar olabilir. Bəli, qadın psixologiyası ümumiyyətlə qidalanmaya, çəkiyə daha çox həssasdır. Qadınlar, bayaq qeyd etdiniz ki, zahiri görünüşümüzdə bir problem yaranan kimi sağlam qidalanma yadımıza düşür. Amma bir sevindirici hal var ki, məsələn, 5 il, 10 il əvvəlki vaxtla müqayisədə artıq marifləndirmə nəticə sosial şəbəkələrdə marifləndirmə çarxları nəticəsində xüsusən də qadınlar arasında pəhrizdən daha çox sağlam qidalanmaya üstünlük verənlər var. Çünki artıq pəhrizin qısa zaman ərzində çəki atmasını ziyanlı olduğunu dərk edirlər. Çünki qısa zaman ərzində nə qədər tez çəki atırsansa, pəhriz bitdikdən sonra həmin çəkinin əvvəlki miqdarı və yaxud iki qat artığı qadına yenidən qayıdır. Lakin artıq sağlam qidalanmanın belə təbliğatı, müxtəlif marafonların təşkil olunması sanki bir dəb halını alıb. Sağlam qidalanmanı bir dəb kimi də qəbul edir artıq qadınlar və dərk edirlər ki, insan gündəlik qida rasionunda həm yağ da qəbul eləməlidir, karbohidrat da qəbul eləməlidir, zuval da qəbul eləməlidir. Bəli, vaxtında. Bir karbohidratın və yaxud da yağın ümumiyyətlə qida rasionundan çıxarılması həm sağlamlıqla bağlı, həm də çəkinin yenidən geri qayıtmasına bağlı problemlər yarada bilər. O günlük qida rasionunun pozulmasına gətirib çıxardır. Hı-hı. Amma sizin dediyiniz fikir bütün qadınlara şamil oluna bilməz. Hamısı eləmir onu sizin dediyiniz kimi. Yəni sağlam qidalanmanı hamısı tətbiq eləmir. Nailə xanım dediyi kimi böyük əksəriyyəti ilin müəyyən dövründə qidalanırlar çox, şişmanlaşırlar, sonra bir müddətdə pəhriz saxlamaqla bu, bilirsiniz, psixologiya şuura bağlı olan bir məsələdir. Yəqin Aydan xanım daha yaxşı bilər bunu. Xüsusi bir nəticə əldə edən kimi biz sadəcə o qədər məmnun qalırıq, o qədər xoşbaxt oluruq. Yumşalırıq və hər şeyi qərar gəlir. Yəni, sevdiyimiz o yeməklərə bir dəfə qayıdırıq, dəfə-dəfə qayıdırıq. Mən bir məsələyə də ağa istəyirəm toxunaq, onu xüsusi mən həmişə diqqətdə saxlayıram. Əvvəllər biz əyləncə mərkəzlərində bunu daha çox görərdik. İndi artıq baş alıb gedir. Məktəblərin qarşısında bilmirəm bir şirniyyatlar var, pambığa oxşayan şirniyyatlar. Rəngli formada, uşaqları cəzb eləyən. Mən bilmirəm onu xüsusilə də salafana bükülmüş şəkildə bir cəzb eləyir əslində. Amma analar doğrudan alır bu şirniyyatı uşaqları üçün. Mən biləni bu ziyanlı bir şirniyyatdır.
Bu nədir? Bunun adı nədir? Tərkibi nədir? Nədən hazırlanır bu? Bəli. Şəkər, şəkər yumağı deyirlər. Şəkər siropudur. Aha. Siropdan hazırlanır. Özü yumaq deyirlər ona. Şəkər yumağıdır. Bəs o püskürdülər, püskürdülər, sap şəklində salırlar və dərhal isti hava ilə qurudurlar. O karamelləşdirilmiş şəkərdir o. Aha. Karamelləşdirilmiş şəkərdir. Tərkibi qidadır. Baxın, o təmiz şəkərdir. Şəkərdir o, şəkərdir. Şəkərin məhlulu. Həmin məhluldan hazırlanır. Və mənfi tərəfi odur ki, onu hazırlayarkən ora çoxlu sayda qida əlavələri qatırlar və dadvericilər qatırlar. O vəziyyəti ala bilən ingredientlər əlavə edirlər. Hansı ev şəraitində hazırlanır? O Səfər müəllim, ev şəraitində hazırlanır mı? Balaca bir aparatla hazırlamaq mümkündür. Ev şəraitində demək olar ki, hazırlanan bir. Hələ biz məlum deyil ki, o evdə, o şəraitdə hansı şəraitdə hazırlanır məlum deyil. Bax bu da deyil. Onlar hamısı açıqlana bilər. Əgər bu işin izinə düşüb, izinlə ardınca gedilsə. Sadəcə onların izinə düşmək olmur. Qapıdan qovursan, pəncərədən gəlirlər. Hər hansı bir məktəbin sadəcə vaxtını güdürlər ki, bu insanlar. Bu şəkərləmələrdir. Bu qazlı, rəngli qazlı içəcək. Məsələn, reklam olmasının adlarını demirəm. İndi qazlı içəcəklər ziyanlı hamımız bilirik ki, hansılardır. Yəni, bunlar ümumiyyətcə bizə çox zərərlidir. Yəni, şokoladları götürək, məsələn, gün ərzində nə qədər biz şəkər ümumiyyətcə insan orqanizminə nəyə görə lazımdır? Məsələn, bal var təbii. Düzdür, balın 60% fruktoz, 40% glikozadır. Amma bizə onun 5 qram gündəlik bal istifadə etsək, bu bizim beyin fəaliyyətimiz üçün önəmlidir. Önəmlidir, bəli. Amma biz dursaq bu günləri, məsələn, çox vaxtı xanımlar sevirlər, şokoladdan yeyirlər, yeyirlər, məsələn, şəkərləmələrdən yeyirlər. Yəni, bu hətta uşaqlara da verirlər o şəkərlərdən, şəkərləmələrdən. Baxırsan ki, məktəbdən evə qədər məsafə haradasa bir 10 dəqiqəli yoldur. Bu iştahanı şəkərlə küstürmək və sonra da evə gətirilən uşağa əlavə bir nəsə yemək. Uşaq da deyir ki, mən yemirəm artıq. Yəni, bu belə qidalardan əslində valideynlər mənəli gəlir ehtiyaq olmalıdır. Boş karbohidratlar desək, daha düzgün olar məncə ki, yəni bunlar bu boş karbohidratlar bildiyimiz kimi yeyəndən sonra beynə siqnal getmir və insan yenidən acıyır və bu da kökəlməyə gətirib çıxardır. Artıq çəkir, depolanır bədənə məsələn, qaraciyər. Bu da təbii ki, sağlamlığın. Və həkimlərə xüsusi bir onların həmişə tapşırığı olur. Mən diqqət yetirmişəm Şəhli xanım, xüsusilə kiçik yaşlı uşaqlarda şəkərin az miqdarda istifadə olunması. Ümumiyyətlə kiçik yaşlı uşaqlarda xüsusilə 1 yaşına qədər şəkər ümumiyyətlə istifadə, yəni tam təmiz şəkərdən söhbət gedir də, yəni qənd, şəkər tozu və s. Təmiz şəkər süynə sürətdə alınmış şəkərdən istifadə edilməməlidir. Onun əvəzinə yəni deyildiyi kimi baldır, quru meyvələrdir, kişmişdir, qaysı qurusu və s. digər meyvələr, mövsümdə təzə meyvələrdən istifadə edilməlidir. Yəni, bunlar onun şəkərə, karbohidratlara olan tələbatını tam ödəyir. Ancaq, məsələn, uşaqlara şirin çay verirlər. Bunun heç bir, yəni, ümumiyyətlə uşağa çay verilməməsi daha məqsəd olunduğundur. Şirin çay verilməsi isə heç düzgün deyildir. Yəni, uşağı şirniyyatı öyrəşdirir. Bugün səhər, məsələn, mən uşağıma, körpü uşağıma çay verirəmsə şirin çay, sabahları o kola öyrəşəcək, pepsi və s. digər şirin içkilərə öyrəşəcək. Və göz önündə olan gündəlik məhsullardan istər-istəməz istifadə olunur. Süni şəkərlər deyilədir ki, yəni insanın beynində asıllıq yaradır ona. Və uşaq artıq, onu içən uşaq artıq o şəkərdən asılı olur. Onu içməsə özünü narahat hiss edir. Yəni, elə narkotik kimi bir şey deyə bilərik ona, yəni o süni şəkərlərə dediyimiz. Onlar da, nəyə görə biz fast foodları çox sevirik? Çünki onlara bu dediyimiz dadvericilərdən əlavə, həmçinin şəkərlər də əlavə edilir. Şəkər özü də asıllıq yaradır və onu sevdirir uşaqlara və yaxud da böyüklərə sevdirir. Yəni, bu asıllıq beyin səviyyəsində artıq formalaşır və biz istər-istəməz həmin fast foodu yeməyə çalışırıq. Yəni, orqanizm tələb eləyir bizdən. Ona görə zaman da o yada düşür ki, gedir fast foodu. Bəli, ona görə uşaqlıqdan valideynlər uşaqlarını meyvələrə, yəni mövsüm olmadıqda quru meyvələrə, kişmiş dediyim kimi quru, qaysı qurusu və digərlərə təbii hazırlanır. Daha çox mikro, makro elementlər də zəngin olur. Bəli. Bizim auditoriyada fikir söyləmək istəyən var. Buyurun, işdə sizi.
Bayaqdan fast foodun ziyanlarından danışırıq. Amma ki, mən bir şey maraqlıdır ki, məsələn, evdə pişirdiyimiz milli yeməklər və ya restoranda yediyimiz yeməklər, bunların tərkibini biz bilirik, bilmirik. Yəni, onların da, məsələn, ziyanlı tərəfləri var da, onda belə çıxır ki, bizim yediyimiz bütün yeməklər bizə ziyandır. Yəni, normal qidalanma, necə qidalana bilərik normal? Evdə pişirilmiş yeməkləri ziyanlı hesab edirsiniz? Yox, onların istifadə elədiyimiz ərzaqlar, onların tərkibini bilirik. Qıda texnologumuz var və məli gəl ki, ağa məlum bu. Bəli, təşəkkür edirəm öncə suala görə. Deməli, milli mətbəximiz, mən bayaq vurğuladım ki, formalaşmış bir mətbəxtdir. Elmi tərəfdən artıq təsdiqlənmiş. Bəli, elmi tərəfdən təsdiqlənir və mən bir söz deyim sizə, insan orqanizmində 11 yağ turşusu var. Və əvəz olunmayan yağ turşuları var ki, mən məsələn onları örnək çəkə bilərəm. Məsələn, olein və linolein yağ turşuları. Biz bunları hardan alırıq? Hardan alırıq? Mən sizə sual versəm, məcavi. Biz bunu alırıq kərə yağından, nehrə yağından, quyruq yağından. Doğru mu? Biz bunu trans yağlardan almırıq. Bizim dərimizin altında heyvani yağdır. Heyvan mənşəli yağdır. Bitki mənşəli yağ lazımdır bizə, amma dərəcəsi var, yəni neçə 30%. Ondan oyun olmaz. Və biz bu əvəz olunmaz yağ turşularını təbii ki, nehrə yağından və quyruq yağından bişmiş yeməklərdən alırıq. Bilinizmi? Yəni, ona görə də bizim Azərbaycan mətbəximiz formalaşmış mətbəxdir, çox sağlam mətbəxdir. Sadəcə olaraq ona sahib çıxmaq lazımdır və onu həkimimizin də fikrindən razıyam ki, düzdür, indi olur ki, məsələn, bizdə də olur ailədə ki, müəyyən yerdən bir sifariş edib yemək gətirsiniz. Amma yaxşı olar ki, evimizdə də ən böyük ailə, məsələn, məktəblərimizdə də, məktəb bufetlərində də, restoran və iaşə obyektlərində də milli mətbəximiz baş tacımızı və milli mətbəximiz təqdim olunsun. Ağa müəllim, bax, siz deyirsiniz, doğru bir məsələyə toxundunuz. Məktəb yeməkxanalarında, bufetlərdə milli yeməkdə nə təklifi oluna bilər? Çünki burada milli təsfudlar ola bilər orada. Məsələn, toyuq soyutmasından hazırlanmış, məsələn, fast-foodlar ola bilər. Çox şey ola bilər. Yəni, ət məhsullarından hazırlanmış. Yetər ki, emalı düzgün olsun, saxlanma dərəcəsi düzgün olsun və hazır məhsulun necə deyilir? Həm də mənşəyi məlum olsun. Bəli, həm də mənşəyi, yəni baytar nəzarətində altından keçmiş bir ət məhsulu olsun. Mənşəyi məlum olan olsun, sertifikatlaşdırılmış, yəni məhsullardan istifadə olunmuş. Məsələn, bir yağ dönərdən danışırıq. Dönərxanalarda indi dönər yiyənlər bilir ki, onun arasına turşu xiyar da qoyurlar. Doğrudur. Yəni, bu turşu xiyar nədir? Bu turşu xiyarı duza qoyanda siz hardan bilirsiniz ki, onu düzgünü yuyub təmizləyiblər. O, torpaqda yaşayan, məsələn, mikroorqanizmalar var ki, botulizm zəhərlənməsinə gətirir. Yəni, ev şəraitində turşuların özləri də biraz təhlükəlidir. Bəli, yəni orada ev şəraitində də bu yaxınlarda oldu, turşudan zəhərlənmələr də oldu. Yəni, biz bilmirik, onun arasına qoyulan turşu xiyar yuyulub, yuyulmayıb, torpaqdan təmizlənib, təmizlənməyib. Demək ki, hər bir halda evdə hansı qıdadan istifadə edirsə bu hətta orada yemişdik, yəni nisbi rütubət nəzərə alınmalıdır onun saxlanma şəraitində. Yəni, bu doğru düzgün mü şəraitdə saxlanıb-saxlanmayıb. Ona görə də mənşəyə məlum olmayan heç bir şeyə əlaqdır. Evdə nə təklif eləsələr? Həyata keçirmək üçün ilkin vacib şərt olaraq həmən o məktəbdə o şəraiti yaratmaqdır. Bəli. Birinci o şəraiti yaratmaqdır. Gətirilən, alınan xammallar, saxlanma rejimlərinə düzgün riayət eləmə və texnoloji tələblərə uyğun olaraq emal proseslərinə. Yenə kimsə münasibət bildirmək istəyirdi bizdə. Buyurun, eşidək sizi, mikrofonu ötürün. Mənim adım Könül Zeynalova. İstərdim belə bir sual verim ki, mən fəsuzluqları çox sevirəm də, amma tərk etmək də istəyirəm də. Nə qədər çalışmışam, amma olmayıb. Bəs biz necə edək ki, bu fəsuzluqları tərk edə bilək? Aydan xanım, bu deyəsə psixoloji tərəf aspekti. Sırf psixoloji tərəflə bağlıdır. İlk öncə nəzərə alın ki, fast foodu çox sevirəm deyərkən, bu fast foodu niyə çox sevirsiniz? Dadına görəmi, sizə yaşatdığı zövqə görəmi, məmuniyyət hissinə görəmi və yaxud da daima fast foodu aldığınız hər hansı bir kafe və yaxud da restoran varmı, hansı ki sizə xoş bu hava bəxş eləyir? Bununla bağlı düşünmüsünüzmü heç? Əlbəttə dadına görə çox sevmişəm, çünki çox dadlıdırlar. O dada uyğun olaraq, əgər həqiqətində tərk etmək istəyirsinizsə, bu vərdişdən əl çəkmək istəyirsinizsə, onun dadına uyğun olaraq, içindəki ingredientlərə uyğun olaraq evdə fast fooda bənzər bir hazır yemək hazırlaya bilərsiniz və onunla da bunu tədricən tərk etmək olar. Demək ki, Aydan xanım, müəyyən mənada insan
psixoloji köklənsə, nəyisə tərk etmək mümkündür, vaz keçmək mümkündür. Təbii ki. Sadəcə istək olsun buna, bir iradə nümayiş elətdirə biləsən. Nəinki qidalanmayla bağlı, ümumiyyətlə istənilən zərərli bir vərdişi tərk etməkdən ötürü, ilk öncə biz onu həqiqətən tərk etmək istəyirikmi? Onun bizə faydalı tərəfləri varmı, sərf edən tərəfləri varmı, yoxmu? İlk öncə onu dərk eləməliyik, onda artıq bu tərk etmənin 50%-ni keçmiş oluruq. Ondan sonrası təbii ki, asandı. Hər bir halda biz sağlam qidalanma tərəfdarıyıq və bilirik ki, heç bir mənada ayaqüstü qidalanan, fast foodla qidalanan insanlara təzyiq göstərmək qeyri-mümkündür. Biz zamanımıza, vaxtımıza qənaət edə bilərik. Olduğumuz məkandan vaz keçməyərək, ayaqüstü olsa qidalanmağa məcburuq. Ancaq gəlin bunu həyatımızın bir vərdişinə çevirməyək. Ayaqüstü bəzən qidalanaq, ancaq sağlam qidalanmanı diqqətdən çıxarmamaq şərti ilə. Bugünkü verilişimizin informasiya dəstəkçisi də Baku Post İnformasiya Agentliyidir. Təşəkkür edirik. Çıxışa doğru yola çıxmışdıq, sona gəldik, çatdıq. Sabah yenə eyni məkanda Azərbaycan Televiziyasının efirində bərabər olacaq. Bizimlə qalın. Təşəkkür edirik.